dünya kataklizmalara məruz qalıb. Bir tərəf susuzluqdan əziyyət çəkir, digər tərəf isə əksinə suyun altında qalıb. Bunlara nə oldu baxın? Mən hardan bilim? Biz qeyri-adi bir şey aşkar eləmişik. Qeyri-adi və qorxulu bir şey. Məhz bu vəziyyətdə alim klimatoloq New York'da itkin düşmüş oğlunun axtarışına çıxır. Jack Gyllenhaal və Dennis Quaid'in iştirakı ilə birisi gün fantastik trillerində. 24-ü saat 21-də.